Çok güzel bir insan. Çok sadık bir dost. Çok istedadlı bir şair. Temiz kalpli bir insan. Bilirsiniz çok sözler demek olar. Şiirlerinin sözleriyle xalqın qəlbində büyük yerin sahibi Xalq Şarif Kərt Qoca 85 yaşında vəfat etdi. Onunla yaradıcılıq əlaqələri olan bəstəkar, müğənni Polad Bülbüloğlu Fikrət Qocanın şiir sənətində özünə məxsus bacarığının olduğunu deyir. Mən Fikrət Qocaya çox minnətdaram. Bilirsiniz ki, müxtəlif mahnılar var, lirik mahnılar var, zarafat mahnılar var, toydan sonra düzələr mahnısı var. Bizim Fikrətlə bəlkə bir 10-15 dənə mahnımız var. Bəzilərini rus dilindən tərcümə eləyib. Bəziləri orijinalı Azərbaycan dilində idi. Fikrət müəllim yazmışdı. Onları sonra rus dilində oxumuşdum. Tərcümə eləmişdilər Fikrət Qocanı. Çox belə, yəni bəzi məsələn mahnıları mənim artıq melodiyam var idi. Zəng eləyirdim, deyirdim Fikrət, bir melodiya var, çalmaq istəyirəm sənə, belə bəlkə sözləri yazasan. O da bilirsiniz, onda qəribə belə hissiyyət var idi. Bilirsiniz, hər şair o mahnın sözünə yaza bilmir. Çox gözəl şairlər var, çox gözəl şeir yazırlar. Amma mahnı biraz ayrı şeydir. Mahnı, yenə deyirəm, lirik mahnı olur, patriotik mahnı olur, zarafat cür mahnı olur. Onları gərək, musiqini gərək duyasan da, musiqini gərək qəlbindən keçir desən ki, bu sözlər, şeirlər əmələ gəlsin. Fikrət məhz biz belə adamıydı. Fikrət Qocanın şeirlərini mahnıya çevirən zaman maraqlı, səmimi söhbətlər olurmuş. Nəticəsi də yüksək peşəkarlıqla gələn uğur. Məsələn, çək tapa bilmədim, günlərin bir günündə zəng elədi. O vaxt mobil telefon yox idi, elə şəhər telefonu. Dedi, Polad, gecə bir şeir yazmışam, əsli belə sənin üçün, sənin mahnıların üçün. Dedim, nədir? Çiçək tapa bilmədim. Dedim, şəhər şeylə doludur, necə çiçək tapa bilmədim? Güldü, dedi ki, yox, istən ittifakda görüşüm. Mən də arası tələsirdim, dedim, yox, deyirə yazım. Deyirə yazım, dedim, vaxtım yoxdur görüşməyə. Nəsə, arası uçurdum o günü. Nəsə, telefonla diktə elədim, mən də yazdım. Ayaqlarım yoruldu, çiçək tapa bilmədim. Gün battı, akşam oldu, çiçək tapa bilmədim. Siz çiçəkdən çoxsunuz, çiçəkdən güzəlsiniz. Sa yurdumun kızları, üzerem ulduzları, sizin saçlarınıza düzerem ulduzları. Doğrudan gördüm çok, valla hele aeroporta geç girdim. Dedim ki keçtim bir ailenin kabağına, başladım böyle zümzüme eleme. Sonra bir de Moskva'ya uçurdum hele o vakti 3 saat böyle başımda fırlanırdı. Zaman çarxı fırlanır. Vaxt keçdikcə yeni, daha gözəl mahnılar zamanı gəlirdi. Bir gün Fikrət Qoca və Polad Bülbüloğlu milyonlar üçün uğurlu bir səhəri gətirdi. Gəldiyi səhərə də çatanda bilirsiniz ki, bu mahnı film üçün yazılıb. Özü də onun orijinalı Azərbaycancadır. Bunu orijinalı Fikrət yazıb gəliyi səhər. Sonra Moskvada şair var idi, Aleksandr Dimakovski. O ayrıca Tvayada Roga kimi, amma əsli bu sözlərə yazılıb. Onun o nəğarəti var idi, Fikrətlə görüşdük, çaldım, dedim, Fikrət, bu nəğarətdir, bax da indi kupletləri, mən artıq belə də sənin sözlərinə uyğun olaraq nəyəsə işləyəcəyim bunu. Və o vaxtı da rejissor Arif Babayev idi, çox xoşuna gəldi, dedi ki, mən sizə tam inanıram, belə də, nə yazırsınız, yazın, filmin sonunda mənə gözəl bir mahnı lazımdır. Belə. Və Fikrət o sözləri yazdı, əvvəl belə mən də biraz şübhə də yarandı, dedim, bir neçə dəfə gəliyi səhər, yəni bir belə qaranlıqdır ki, belə hələ gəlib, dedik, yox, elə lazımdır, nəyəsə, belə zarafatlaşdıq, elədik, sonra dedi ki, inan mənə ki, bax, bu variant hələ yaxşıdır. Mən də tam belə, necə deyirlər, bir-birimizə inamla işləyirdik də. Doğrudan bu mahnı yarandı 68-ci ildə. Sonra çox qəribə taleyi vardı ki, 98-ci ildə, 30 ildən sonra bunu yenidən bir türk variantı oldu. Yəni bunu biz İstanbulda yazdıq və onun yeni bir aranjment olundu, klip çəkildi və
Çok büyük uğurla seslendi. Türkiye'de de, Azerbaycan'da da, Rusya'da da, öbür ülkelerde de. Demiyorlar ki böyle de indi her desek şah eserimiz budur. Fikret Koca sonuncu ömür günü tarihte eks olunmamışa kadar Polat Bülbüloğlu'nun sesinde sözlerine doyunca kulak asabilip. Son konsertimde Heydar Aliyev Sarayı'nda geçen ilin fevralında Fikret salondaydı. Bir neşe mahnılarımızı okuyandan sonra ben cemaate təqdim ettim. Fikret kalktı. Dedim ki Fikret Koca buradadır. Çok sağ ol ki öyle güzel şiirler yazmışsın. Allah rahmet eylesin. Ne demiyorlar? Burada hiçbir ayrı bir şey demiyor olmaz. Teselli ondan ibaretti ki onun şiirleri yaşayacak. Mahnılara yazılan sözler yaşayacak. Artık biz muasir zamanda yaşayırıq. Diskleri var, yani videoları var vesaire vesaire. Heyv olsun da ama bu dünya böyle gelip böyle gideceği de. Yaşlılar gelir, sonra gençler kalır, sonra gençler yaşlaşır. Ve bu Allah'ın işidir. Burada hiç ne demek olmaz. Ama heyf ki öyle istedadlı insanlar, halkını, torpağını, suyunu seven insanlar bu dünyadan köçür. Çok heyf olsun. Belki de teselli ondan ibaretti ki onun yaradıcılığı yaşayacak. Allah rahmet eylesin.